Təəssüflər olsun ki, mən özümdə narkotik istifadəçisi olmuşam. 9 il, bugünkü günə çox şükür ki, artıq 7 ildir remisiyam var, istifadə etmirəm və bu yolda da çalışıram, mübarizə aparam, öz üzərimə düşəni eləyəm və insanlara yardımcı olam. Bizim də mərkəzimizdə hal-hazırda, belə deyək ki, bizim mərkəzin 3 korpusu var, hal-hazırda 3 korpusu demək olar ki, doludur. Neçə çarpayı var sizdə? Haradasa 80 nəfərə yaxındır, 76 nəfər. Dedikdir, artıq 4-cü mərkəzimizi açırıq, çünki yerlə bağlı problem yaşayırıq. Sizdə də mi həmin növbəlilik prinsipi ilə müraciətlər çoxdur? Bəli, əlbəttə ki, bir evin içinə, belə deyək də, bizdə yəni psixoloji mərkəz olduğuna görə say dolduqca artıq çox adam götürə bilmirik. İndi hal-hazırda 4-cü mərkəzi açırıq, çünki müraciətlərin sayı çoxalıb. Və siz orada çox adamı yığmaqla da bir mənası yoxdur ki, təbii ki, orada terapiya eləyə bilmirik. Bizdə psixoloji müalicə olduğuna görə heç bir tibbdən istifadə olunmur. Yəni, dərmanlarla müalicə yoxdur. Bir qədər əvvəl Orxan doktorun qeyd etdiyi kimi, onların mərkəzində dərmanlarla müalicədir. Sizdə isə məhz rehabilitasiya mərkəzində psixoloji müalicədir. Gəlin, bunu tamaşaçılarımız üçün aydınlaşdıraq. Hansı mərhələyə qədər sizin mərkəzə müraciət edə bilərlər? Hansı mərhələdən sonra artıq burada dərman müalicəsi də mühümdür? Birinci, pasiyent əlbəttə ki, narkotikin yaratdığı fəsadlar var. Bu, fiziki asıllıq deyirik. Fiziki asıllıq aradan qaldırıldandan sonra o da ki, həkimlərin kömək ilə olur. Fiziki asıllığı müalicə alır narkoloji dispanserdə. Ondan sonra bizə müraciət edirlər. Bizdə psixoloji müalicə, psixoloji yardımdır. Və bir narkotik istifadə edən şəxsə narkotiksiz yaşamaq öyrədilir. Xüsusi proqram var, o proqramın vasitəsi ilə. Nəticələr necədir, Kənan bəy? Hansı effektləri alırsınız? Nəticələr, ümumiyyətlə, yəni bu bütün dünyada belədir. Proqram 20% nəticə verir. Və hal-hazırda mənim mərkəzimdə işləyən kollektiv deyək, əməkdaşlar, vaxtı ikən mənim yanımda müalicə alan şəxslərdir. Mavinim də, proqram rəhbəri də və digər konsultantlar, məsləhətçilər də. Psixoloqdan başqa bizdə belə deyək ki, İki asıllının narkotik istifadəsinin bir-birinə elədiyi köməyi heç bir şəxs eləyə bilmir. Çünki mən onların başa düşürəm. Lalın dilini anasa bilər, belə bir məsələ var. Çünki mən bilirəm onlar nə yaşayır, nə hisslər keçirdir və mərkəzdə sırf bizdə asıllar işləyir. Və asıllar da hansı ki, bizim mərkəzdə müalicə almış şəxslərdir. Artıq onların təcrübəsi var, ayıqlıq təcrübəsi var. Və bir-birimizə dəstək ola-ola onlara yardımcı ola bilirik. Kənan bəy, rehabilitasiya mərkəzinə müraciətlər ödənişlidirmi, yoxsa hansı şərtlər əsasındadır? Bu haqda da istədiyi məlumat verəsiniz. Özəl müəssisə olduğuna görə təbii ki, bu ödənişlidir, amma var bizdə hal-hazırda 70-ə yaxın pasiyent var, 70 nəfərin 30% hal-hazırda ödənişsizdir. Hansı hallarda onlar ödənişsiz müalicə olunurlar? Ödənişsiz müalicə olur ki, imkanı çatmayan, yəni müalicə olmaq istəyən şəxs bizdə məcburiyyət yoxdur, könüllü müalicədir. Yəni, mən onu kimisə götürüb məcburi saxlama qeyri-qanunudur. Bəli, könüllü müalicə almaq istəyən şəxslərə təbii ki, bir limit var. O limit çərçivəsində çalışırıq ki, yardım edək. Hələ ki, bugünkü gün 30 nəfər hal-hazırda mərkəzdə ödənişsiz müalicə olunurlar.